Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammadin va ala Muhammad. Qadir gecəsi haqqında söhbətimizdə xidmətinizə arz edək ki, Allah Teala Qurani-Kərimdə Qadir surasının haqqında bir sıra ayələr nazil etmiş və həmçinin Qadir surasını bu hətta nazil etmişdir. Qadir surasında Allah Teala bizə nə bildirir. Gəlin birlikdə izləyək. Bismillahir-Rahmanir-Rahim. İnna anzalnahu fi laylatil-Qadr. Və ma adraka ma laylatul-Qadr? Laylatul-Qadri hayrun min alfi şəhr. Tənazzalul məlā'iku və r-ruhu fiha bi-izni rabbihim min kulli amr. Salamunahiya hatta matzda il-fajr. Gəlin tərcüməsinə diqqət edək. Bu surada Allah Taala bizə nə demək istəyir? Buyurur, biz Qadir gecəsində Qurani-Kərimi nazil etdik. Buyurur, siz nə bilirsiz ki, Qadir gecəsi nadir. Bu gecə min aydan üstündür. Həmin gecəsin min aydan üstündür. Həmin gecə mələklər və ruh öz Rəbbinin izniylə hər bir mühüm iş üçün nazil oldular. Və bu gecə səhərə kimi axşamdan səhərə kimi salamatlıqdır. Deməli bu surada Allah bizə bildirmək istəyir ki, Uca Pərvərdigər bizə bildirir ki, bu gecə çox mühümdür. Əvvələn bu gecə Qurani-Kərim nazil olub. Deməli çox bərəkətli gecədir. İkinci buyurur ki, bu gecə 1000 aydan üstündür. 1000 aydan Ərəb digəcə harda tapmalıdır? Çox fəziletli gecədir. Haqiqətən də çox fəziletli gecədir. Bunu təkrar etməliyik, yadda saxlamalıyıq. 3-cü fəziliyyəti nədir? Buyurur, bu gecə mələklər və ruh üzrəbbinin izniylə hər bir mühüm işə nazir olur. Bu necə fəziletdir? Haqiqətən də üstündür. Çox üstün məqamdır bu gecə üçün mələklər və ruh. Görəsən ruh nədir? Mələklər nə üçün nosilullar? Buyur, hər birinin işi. O mühim işləri nədir? Bu özü, bunlar hamısı sualdır. Hamısı buqlar sualdır. Yəni bunları hamısını biz gərək bilək. Əlbəttə bunun haqqında ayələr var. Bunlar bu sualların cavabı hamısı ayələrdə, digər ayələrdə və həmçinin əziz peyğəmbərimizdən və əziz 12 imamımızdan bizə gəlib yetişib. Və həmçinin digər bir fəziləti bu gecənin budur ki, bu gecə axşamdan səhərə kimi tam salamatlıqdır. Heç bir əzab və heç bir fəsad bu gecədə yoxdur. Bunu Allah təala bizə məlumat vermişdir bu haqqda Qurani-Kərimdə və bu gecənin fəzilətini bu gün bizə qeyd etmişdir. Həmçinin Duxan surəsinin 4-cü ayəsində 3-cü və 4-cü ayəsində nə buyurur? Buyurur: "İnna anzalnahu fi laylatin mubarakah." Yəni Qurani-Kərimi mübarək bir ayədə, mübarək bir gecədə nazil edərik. Deməli, Qurani-Kərim Mubarak bir gecədir, yəni qadir gecəsi sindən nazil olur. Bu gecə deməli mubarakdır. Mubarak, yəni bərəkətli gecədir. Çox bərəkətli gecədir. Buyuruq 4-cü ayədə buyuruq: "Fiha hə yufraku kullu amrin hakim." Bu gecədə hər bir hikmətli iş, məhkəm iş bir-birindən ayrılır. Yəni bu inşallah görür. Amma necə? Qadr surəsində buyurdu: "Tənazzaləlul məlailətu və ruhu fīhā bi'izni rəbbihim min kulli əmr." Yəni mələklər və ruh gəlirlər Allahın izniylə hər bir möhkəm iş üçün. O möhkəm işi o işlərin neynilər bir-birindən ayırır. Bu Qurani-Kərimin ayələrindən və suralarından istifadə olunur. Beləcə biz Qadir gecəsinin fəziləti haqqında hələlik bu qədər xidmətinizə arz edərik. Həmçinin ə, biz bilməliyik ki, bu gecə hadislərdə var, digər hadislərdə var ki, əziz peyğəmbərimiz, imamlarımız buyururlar ki, bu gecəni ehya saxlayın, bənə diri saxlayın və bu gecə səhərə kimi oyan qalın ki, E, ibadat edin və Allah təala'nın e, bu bərəkətli gecəsindən bəhralanasınız. Deməli, Qadr surəsində biz oxuduq ki, Leylatul Qadr hi khayrun min alfi şəhr. Qadr gecəsi 1000 aydan üstündür. Hadislərdə buyurur ki, Əziz Peyğəmbərimiz, imamlarımız buyururlar ki, bu gecə hər kəs ibadat eləsə və oyaq qalsa və bu gecəni dərk eləsə, bu, bu gecədə dua eləsə, ibadat eləsə, zikr eləsə və digər-digər yaxşı aməllər eləsə, sanki min ay bu işləri görmüşdür. Qədirəniyin hikmətlərindən və bərəkətlərindən biri elə budur ki, Qurani-Kərim buyurur: "Ləylətül-mubarakə", yəni mübarək bir gecə. Ona görə də hər bir müsəlman və hər bir oruç tutan şəxs hətta o kəslər ki, oruç tutmayıblar, qərəfə kifmən bu gecəni tərk eləsinlər bu gecəyə bir də hərvəsinlər və bu gecə boyaq qalıb Allahdan diləsinlər, dua etmək və ibadat eləmək təkcə oruç tutan üçün deyil. Hər bir kəs və hər bir insan ki, Allah Taala insanla uşaq insan adı ilə çağırır həm onu. Gələ bu gecədə bu gecənin bərəkətindən, fəzlətindən istifadə edərək Allahdan istəsin. Və xidmətinizə arz edim ki, bu gecə ən mühüm şey ki, biz istifadə edək Allahdan O da budur ki biz Allahdan istəyirik, İlahi Pərvərdigara 12-ci İmam Hzrət Mehdi (aleyhis salam)in zuhurunu tezləşdirir. Və o Hzrətin gəlişini təcili buyur. Nə üçün? Çünki o Hzrət Əziz <coughs> Peyğəmbərimizdən hədis var. Bütün firqələr nəql ediblər ki, o Hzrət mənim nəvələrimdəndir və uzun qeyb yubulacaq. Və o həzrət gələndə yer üzünə yer kürəsi, <coughs> yer üzü fəsadla dolu olan bir vaxt olacaq. Və o gələndə yer üzünü haqq adaletlə dolduracaq. Və hər bir müsəlman indi Allahdan ən böyük istəyi budur ki, yer üzündə fitnə, fəsad olmasın. Bu fitnə, fəsadın Ya yana yolu budur ki onu aradan aparan yalnız Hazret-ül Mehdi 12 -ci.